Dünya Bankı Azərbaycanda qadınların əvvəllər qadağan olunan sahələrdə fəaliyyət göstərməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müraciəti əsasında texniki yardım göstərir. RTV reporta istinadən xəbər verir ki, bunu Dünya Bankının Azərbaycan ofisinin əməliyyatlar üzrə baş köməkçisi Füsalə Əsədova deyib. Sovet dövründə əmək şəraiti zərərli və ağır olan istehsalatlarda, peşələrdə qadınların işləməsi qadağan edilirdi. Bu peşələrin sayı 674 idi və Əmək Məcəlləsində də öz əksini tapırdı. Texnologiya inkişaf etdikcə bu peşələrdə qadınların da çalışması mümkün oldu və onların həyatı üçün heç bir risk daşımadığı müəyyənləşdirildi. Hətta bəzi peşələrin artıq mövcud olmadığı da aşkarlandı. Dünya Bankı olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin istəyi ilə bu siyahının aradan qaldırılmasına köməklik göstərdik. Artıq qadağan olunan peşələrlə bağlı siyahı aradan qaldırılıb. Ötən ilin dekabrında Əmək Məcəlləsinə edilən əlavələrdən sonra yalnız 204 qadağan olunan peşə müəyyən edilib ki, bu da hamilə və 1 yaşına dək uşağı olan qadınlar üçün tətbiq edilir, deyə Dünya Bankının nümayəndəsi diqqətə çatdırıb.